Palma ağaçları, siqar və kofeyə sevgi, salsa domino. Bura Latin Amerikasıdır. Xeyr, biz Floridanın Miami şəhərindəki kiçik Havana məhəlləsindəyik. Cuban culture in Little Havana. Kubada olduğu kimi kiçik Havana'da da həyat çox canlı və dinamik, çox musiqili və şəndir. Kali Ocho yaxud 8-ci küçə vətənlərindən uzaq düşən kuballıların çoxunun artıq evi sayılır. 1959-cu ildə Kubadan gələn çox sayda qaçqın ucuz iş yerlərinə, ictimai nəqliyyata yaxın evlər axtarırdı. Beləliklə onlar yavaş-yavaş 8-ci küçədə toplaşmağa başladı. Sonradan bu küçə kiçik Havananın mərkəzi küçəsi oldu. Kubalılar icmasının toplaşdığı simvolik yerlərdən biri Versal restoranıdır ki, onlar bu restoranın dünyanın ən məşhur Kuba restoranı olduğunu deyirlər. Restoranın sahibi Felipe Valls Miami-yə valideynləri ilə birlikdə uşaq vaxtı gəlib və atası ilə birlikdə 1971-ci ildən restoran açılandan bəri işləyir. Kubanın Miami-dəki ən yaxşı qəhvəsi buradır, Versaldadır. Qəhvə kafelərinə kiçik Havana'da unikal münasibət var. Kubalı Amerikalılar bu kafelərdə bir araya gələrək hər mövzuda müzakirələr edir. Bu kafelərə Kubalı Amerikalıların icması haqda daha çox məlumat toplamaq üçün siyasətçilər və müxbirlər də gəlir. Bura şəbəkə üçün həqiqətən də yaxşı yerdir. Bütün prezidentlər buraya kofe içməyə gəlib. Kiçik Havanadakı Kuba yeməkləri isə əsasən İspan və Afrika mətbəxindən ibarətdir. Bu mətbəxə şərqin də təsiri olub. Karli Ocho'da gəzərkən siz 8-ci küçə ilə 15-ci küçənin kəsişməsində məşhur domino parkını da görə bilərsiniz. Yaşlı kubalılar hər gün buraya toplaşaraq domino oynayır və Kuba qəhvəsi içə-içə siyasətdən danışır. Siqar da Kuba mədəniyyətinin bir ikonasıdır. Guantanamera Karli Ocho'dakı siqar mağazalarından biridir. Mağazaya gələn müştəriyə təzə dəmlənmiş Kuba kofesi verilir. Mağazanın sahibi Eric Otero bunun Kuba adətlərindən biri olduğunu deyir. Müştəriyə çatana qədər hər siqara 4000 əl dəyir. Hazırlanması qəliz prosesdir. Yəni, bu, yüksək səviyyəli həyat tərzi deməkdir. Siqarı rahat oturub kofe içə-içə çəkmək lazımdır. Birləşmiş Ştatlarla Kuba arasında münasibətlər yaxşılaşdıqca, kiçik Havana ilə Kuba arasında da əlaqələr möhkəmləşəcək. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.